pisliği yansıdı. Şirk. Bundan yana yoktu da. Bundan yana pisliği var. İnsanlar şirke bakıp gülenler var kardeşim. Biri birine statuslarda gönderenler var. Video rolikler düzeldirler. Bak burada bunlar bu sufiler, beleyliği sufiler. Otururlar mecliste gülmek isteyende şirk atırlar ortalığa. Şirkle bağlı olan video. Allah'ın en büyük hakkınıza edilen video koyulur ve gülürler Müslümanlar. Yani inkar etmeyi nedir kardeşim? Paylaştım ve selam. Neydi kardeşim? Bu kimi şeyler yani? En büyük pisliği şirkti, munkar olan şey. İnne şirkele zulmun azim. Şirk en büyük zulümdü. Loğman öz oğluna deyir. Ey oğlum, şirk en büyük zulümdü. Necə şirk en büyük zulümdü? En büyük munkar şirkti vallahi. Sen görsen gerek. Birinci bunun üzerinde diyen inkar elə onu. İş yoldaşın, dostun, həmkarın daim bir yerdəsən, sənin yanında Allah'tan başkasını çağırır, maşında gedirsiniz. Maşında gedirsiniz, inkar yoxdur. Allahu akbar. Allah'tan başkasını and içir, ətəğaya and içir. Nə bilim, qəbirə inkar yoxdur qardaşım. Lakin öz mənfəətinə görə, dünya şeylərinə görə nəsə büdürüyəndə dərhal nəsiyyət edirsən, inkar edirsən ki, burada səhv elədin, bu qardaşım, bu yol deyil axı, vallahi. Aydın oldu axı, bu həddi aşmaqdır, yəni Allahın hüdudlarını qoruq, yüngül baxmaqdır yəni. Başqa şeylərdə dərhal inkar edirsən. Olmaz bunu eləmək, olmaz bunu eləmək. Lakin bu inhikak deyirlər buna, pozulur Allahın haqqı, ən böyük özdə. Demirəm obisilər, demirəm günah, fuhuş, asili əməllər edir, bunu demirəm. Şirk, ya akbar, ya asxar yəni. Qabağında, gözünün qabağında edilir, sən susursan, bu qardaşın bu yol deyil. وَلْتَكُمْ مِنْكُمْ اُمَّتُمْ يَدْعُونَ اِلَى الْخَيْرِ Qoy sizin aranızdan xeyrə çağıran insanlar olsun. Aydın oldu axı. Və Allahdan istəyirəm ki, bizi xeyrə çağırıb, pislikdən çəkindirən insanlardan etsin. Haqqına, elmlə, rifqlə və səbirlə. Həqiqətən Allah subhanahu və teala buna qadirdir.